Dünyanın ən qeyri-adi Guinness rekordçularından biri də Hindistanın Maharastra şəhərindən olan Shridhar Chillal'dır. Belə ki, Shridhar 16 yaşından başlayaraq sol əlinin dırnaqlarını uzatmağa qərar verib. O artıq 62 ildir ki, dırnaqlarını kəsmir. 78 yaşlı rekordçunun dırnaqlarının uzunluğu nə qədər inanılmaz olsa da 200 sm-ə qədər çatıp Ritxar bu illər ərzində dırnaqları üzündən bir çox ciddi problemlər yaşasa da bu qərarından vaz keçməyib. Hal-hazırda isə Çillol qinisinin rekordlar kitabına düşdüyünə görə dırnaqlarını kəsmək qərarına gəlib. Qeyd edək ki, şritxar dırnaqları muzeydə saxlanılacaq.